Yaşad fondu yaralanan şəxslərin müalicə xərclərinin qarşılanması və şəhidlərimizin ailə üzvlərinin ehtiyaclarının ödənilməsi üzrə işləri davam etdirir. Belə ki, şəhid polkovnik leytenant Ramiz Cəfərovun qızı Nigar Cəfərovanın xaricdə təhsil ödənişi Yaşad fondu tərəfindən qarşılanıb. Yaşad fondu gəldi bizə müraciət elədi ki, sizin nə problemləriniz var? Bizim belə bir çox deyən problemimiz yoxdur. İkinci qızım Polşada oxuyur. Birinci əsas onun təhsillə bağlı. Mənə maraqlı idi ki, onun ödənişi olunsun, yəni 4 il oxuyacaq, onun ödənişi mənə vacibdir. Həmçinin vətən müharibəsi qazisi Elgün Cənnətlinin, şəhid Xalid Məcdunovun anası Xalidə Məcdunovanın, şəhid Rəşad Şiriyevin anası Səadət Şiriyevanın əməliyyat xərcləri də fond tərəfindən qarşılanıb. Xatırladaq ki, Yaşad fonduna müraciət prosesini daha da asanlaşdırmaq, mütəmadə hesabatlar təqdim etməklə şəffaflığa nail olmaq məqsədi ilə yaşad.gov.az portalı istifadəyə verilib.